özlerimizin öyünü falan, şu rejesine, dizaynını çizdirganımızda, böyle arkitektur, dizayn ilana var çizdirganımız. Şunu da özüm oylangan ben de. Şunu özüm çizsem olmaz mıydı? Degen bir fikir ötüp hayalımda. Şu yönelişe özüm de arkitektura ve dizayn yönelişine kızıkış payda boğan. Giyin şu yönelişe boyunca üniversitede okşa giriyen ben. Giyin okşa giriyenden giyin özümle bölümlerimle aşırış maksadında Data Okul Merkezi'ni tanıdım. Şu yere giyen ben. Ben Fazilov Mirahmet, Urganç Devlet Üniversitesi Teknik Fakültesi 3. kurs tələbəsiyəm. Birinci maksadım şu arxitektura yönəlişində işləş, gələcəkdə şu yönəliş boyunca bir yetik mütəxəssis olub işləyib çıxış. İkincisi yönəlişim şudur, üniversitetdə şu yönəliş boyunca oxuyman, maksadım şu olduğu üçün müdaxiləsi şu yönəliş boyunca bir yetik mütəxəssis olub çıxışım gərək, şunun üçün beni tənlədim. Data Okul Mərkəzini belə təyərləm ki, etkən dostumla bilib gəldim, şundan sonra məsləhəti bilən gəldim. Datanı mən Telegram ilə YouTube ictimai tarmaqında da küzətik var ama Data Okul Mərkəzinə gəlməzsən əldən təsəvvürüm zor boğan və bir şey yaxşı örgətlədi də təsəvvür etib gəyən mən işanım. Şuna yarasa ləgin örgət işləri zor, hazırca heç kəmçilik görmədim. Dərslər anları qızıqarlı, heç bir navdidir. İç kısışma bu muydu da örgütüp şu örgütken nesnelerimizi kurtulaşla bir örgütken nesnelerimizi şu kurtulaşla bilen birbirimize örgütüp çünkü megen nesnelerimizi iç kısmıydı da gitme kısası şu damlalağım şu bize bilen mülakat eti bir kızıkarlı tersi interaktif terzi bolu göt eder seriyalar. Bizim şu okştan taşkara kızıkışım futbola kızık ama futbolunu görüp duram öyle ki şovullanım var. Boş vaxt mənim üçün kəm buluşu gərək bu anında da hesablama özüm. Boş vaxt kəm bolsa, yetük mütəxəssis buluşa bürkü boladı. Boş vaxt boladı, onun basa bu mütəxəssis çıxışı qeyim boladı. Boş vaxtınızı şu iş bilə bitirişək, şunu örgən iş bilə. Olmasa şu mütəxəssis bulub çıxış qeyim boladı. Şu maksimal dərəcədə vaxtımızın bilimgə, şu örgən isə sərfləş gərək də hesablama. Hazırki dəvrdə, xarəzim şəraitində, şu kuruluş, cədəl rəvişdə, cədəl sürətlədə bulub durğanı səbəbli arxitektur və dizaynerlərə tələb cüzəkətdə boğalıq səbəbli şu universitetdəki okçumdan taşqarı bir yerə gəlib özümünü, bölümünü aşırıb durubman şu nəsib olsa yetük mütəxəssis bulub çıxıb şu nəsələri yəngilik giritib durub şu Xarəzimdəki kuruluşlarının cərəyanına bir özümünü xüsusamı xoş niyyətində bir yerini tənlədim, Data Okul Mərkəzini tənləgənmə. Bana motivasiya verirdi onlar ise, şu okup örgengen derselerimi özüm ameliyatta kollab bilip, şu kollab bilgen derselerimi şu özüm görsem ki motivasiya alamam şunlar. Örgensem, okşatıp bilsem motivasiya alamam ki şu derseler bana yine kaytattan köbrak okşa, yine köp derseler örgenişe motivasiya verirdi. Hayattan maksadım, arkitektör ve dizaynın alışında yetük mütexassis olup, profesyonel mütexassis olup, şu atanemli hadis efendine yuvar şekil özüm bir gerekte barış maksadım var.